Ben başka bir şehit ailesinin villasındayım. Bak böyle bir şeraitli olan ailedir. Şehit İlyas Şahveladov. Bu da şehidimizin anası. Zəhmətimizin ananı götür. Anamız Laçın rayonunun Qorçu kəndindəndir. 40 gündür oğlu şehit olur. Laçın rayonu Qorçu kəndindən olan Şahveladovlar ailəsi Qarabağ uğrunda iki şəhid vermiş ailədir. Son şəhidləri İlyas Şəhvəladovun yas mərasimindən belə 1000 manat borcla çıxan bu ana belə münasibətə layiqdirmi? Evləri kirayə olan Şəhvəladovlar ailəsinin vəziyyətini işıqlandırırıq ki, aidiyyatı qurumlar qanları bahasına xalqımıza qələbə qürur yaşatmış şəhidlərin ailələrini belə acınacaqlı vəziyyətdə taliyin ümidinə buraxmasınlar. Mən başqa bir şəhid ailəsinin villasındayım. Bax, belə bir şəraitli olan ailədir. Şəhid İlyas Şahveladov. Bu da şəhidimizin anası. Zəhmətimizin ananı götür. Anamız Laçın rayonunun Qorçu kəndindəndir. 40 gündür oğlu şəhid olur. Bax, gördüyünüz şəhid anası, bax, bu belə bir daxmada yaşayır. Pəncərəsi olmayan. İkisi şəhidi olan anamız. Bak, bu gördüğünüz ev de hiç bunun değil, kirayədir, ayda 40 manat, bura ödəniş edir. İşıq Nazarla birlikte 100 manat yaxın deyir, pulum çıxır, hələ çox çıxır. Anamız yasdan 1000 manat boşdu qalıb. Anam, dediklerimi hamısı təsdiq edirsəm, yanlış neyse demirəm. Ve evi saxlayan da bunun ananın şəhid oğluydu. Çünkü atası xəstədir şəhidin. Ana bu durumda, belə bir kət yerində. Kirada kalan adam. Bak, gel çekili birbirin şeraitleri. Bak, betonun üstünde yaşayır ana. Bak, o da şehitlerdir. İki şehit olan ana. Bak, böyle bir vəziyyətdə yaşayır ana. Əz cəmaat. Bakın, əzlərim. Bak, bak, böyle bir şeraitdə yaşayır. Üzünü mənə sarıçam. Bak, vəziyyətini okuyayım. Bak, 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 bak. Bak, şehit anasının yaşadığı eva. Bakın.